Seni gidip izleyerek. İnşallah. Ben izleyeceğim. Ben boksa da gideceğim inşallah. Tüdyoya da gideceğim. Söz vermişim. 27'sinde İlham Zəkiyev çıxış eləyəcək. İnşallah. Mən onu o çempion olmasını xüsusilə gözləyirəm, arzulayıram. Azərbaycanın qəhrəmanıdır. Ki bilirəm ki o da bir qızıl medal idmançılarımızın aktivinə yazacaq. Amin. İnşallah. Açılışdan sonra İlhama Azərbaycan cəngavəri deyə çağırırlar. Elə bir söz də var. Mən çox xoşbəxtəm ki, mən cüdoçu kimi bizim ilk bayraqdarımız Elmar Qasımov olub İç Avropalarında. Həmin məşəli də yandırıb İlham Zəkiyev. Hətta mən onu 3 qat olimpiya çempionu olsa, mən bilirəm ki, onu milli qəhrəman da təmsil edəmək olar. Bizim Azərbaycan milli qəhrəmanı. Yəni ki, onu ne dedikler? Allah onu saxlasın. Peşəkar idman növü ilə cüdo ilə məşğul olsaydı, bəlkə də peşəkarda da olimpiya çempionu ola bilərdi. Sualınız var qızlar. Həmişə sual verən. Əslində düzdür, mən buradan təşəkkür, həm sizə təşəkkür edirəm. Çünki sizin də əziyyətiniz çox böyükdür. Sizin də həyəcanınız bir yox, 5-ə 5 artır hər zaman olduğu kimi. Allah bütün əziyyət çəkənlərə belə təşəkkür etdik, amma Allah bəhrəsini də verir bizə, min şükür. Bir olaq, dəstək olaq bir-birimizə. Biz nə qədər bir olsaq, bir o qədər də inanın mənə uğurlarımız çox olacaq. Ən əsası odur ki, artıq 100 ildə keçsə, deyəcəklər ki, ilk Avropa oyunları Azərbaycanda keçilib. Çünki təməlini yüksək səviyyədə Azərbaycan qoydu. Artıq bundan sonra kim nə etsə də bizi üstələyə bilməyəcək. Doğrudan da yüksək səviyyədə hazırlaşdıq, aylar da hazırlaşırdılar. Möhtəşəm bir açılış oldu. Hal-hazırda ən gözəl pillələrdə də özümüz dayanmışıq. Onun üçün uğurlar hər birimizə. İllər ötəcək, amma bugün unudulmayacaq. Mən belə fikirləşirəm. Əziyyəti keçən hər bir kəsə təşəkkür edirik ki, bax, bu günləri bizə yaşatdılar əslində. Ən önəmlisi də budur. Sizin sözünüzə də qüvvət, mən onu da qeyd eləmək istəyirdim ki, bax, ilk Avropa oyunları düzdə Azərbaycanda. İlk olimpiya oyunları Afinada keçirilib. Azərbaycanın açılışında bayrağı birinci Afina gedib də aparıb. Sonradan gediblər dövlətlərlə bayraqları. Ancaq ilk Avropa oyunları Azərbaycanda keçirilərkən, gələn Avropa oyunları 5-ci, 10-cu Avropa oyunları olsa da ilk Avropa oyunlarında Azərbaycan bayrağı gedəcək. Belə olacaq. Düzdür. Bu da çox xoşbəxtlidir. Mən deyirəm, bu tarixə yazıldıq. Yəni, biz də yazıldıq bu tarixlə birgə. Biz də bu günləri gördük. Avropa oyunları həm də ümumiyyətcə Azərbaycanı təkcə idman sahəsində yox. Bütün sahələrdə Azərbaycanı dünyaya bir az daha etimadını çoxaltdı. Əvvəllər hansı ölkələrsə, yarımçıq fikirdə edilərsə Azərbaycanla, bu hansısa əlaqələri qurubu indi böyük inamla Azərbaycana inanacaq, investisiyalar qoyulacaq və ondan əlavə müqavilələr hər cür bağlanılacaq. Və ondan başqa bizim, məsələn, sevməyən ölkələr ki var, istəmirəm adını çəkim, onlar da artıq bizdən bu cür Avropa oyunlarının təşkilini keçirdiyəndən sonra bir az da çəkinməyə, mənəvi artıq onların özündə dağınıqlıq yaranmağa başlamışdır və başlayacaqdır. Bizlərlə müharibə yox. Ancaq bizlərə güzəşt eləməyə, hər bir biz deyənlə razılaşmağa belə gələcəklər. Bəli, düzdür. Amma Labi xan, mən əslində bir şey də toxunmaq istəyərdim. Hal-hazırda idmançılarımız, əslində onlar uduza da bilər, uda da bilərlər. İdmançıların arasında əslində millətlik olmamalıdır. Çünki onlar döyüşürlər, yarışırlar bir-birinə. Bax, onlar bu günləri uduzurlar, onlar sabahları bizim vətənimizə qalibiyyət də gətirə bilərlər. Onun üçün gəlin onları qınamayaq, sosial şəbəkələrdə onları... Necə deyərlər, qalib kimi görək. Sındırırıq əslində onları. Lazım deyil, çünki bu günləri uduzan sabahları uda da bilər. İdman biraz da şansa bağlıdır. Bilirsiniz, xanım. Bir saniyə də əslində idmanda, mən fikirləşirəm ki, çox böyük bir önəmli məqamdır. Bir saniyə ərzində insan qalib də ola bilər. İnanın mənə, mən karateyə gedib Rafael Ağayevı izləyəndə, əslində dünyanın qara brilyantı adlandıran bir idmançıdır. Azərbaycanı təmsil edir hər zaman olduğu, bizim bayrağımızı ucalara qaldırır. Amma finalda, artıq birinciliyə yarışanda, 7 saniyə qalıb 0-0 saniyə, yəni ki, bərabərdirlər. 2 dənə də buna prodüprojeniyə əslində bilmirəm nə deyilir. Xəbərdarlıq. 2 xəbərdarlıq gəlir, deyirəm, vay, artıq bitir demək olar. Biz uduzduq, mən belə fikirləşdim, amma 7-ci saniyəsində
nəhayət ki bir dənə bizimki bir udar vurdu. Ondan sonra fikirlər dedim, doğrudan da bir saniyə belə idmançımız üçün böyük bir vaxtdır. Onun üçün məşqə qınamayaq. Hakim nə deyəcək? Bizim vaxtımız çox azdır. Vaxtımız çox bizim azdır. İdmançılarımız, mən əsasən güləşə qayıdıram. Həqiqətən də təsadüfən uduzmalar var belə. İkisini mən, ən azı ikisini, Həsən Əliyev və Elman Muxtarov Yunan-Roma güləşindən, onlar üçüncü yerlə kifayətləndilər. Amma hər ikisindən qızıl medal gözləyirdik. Onlar təsadüfən uduzdu. Təsadüfən, şansa bağlıdır. O uduzduqları rəqiblərini çox keçməyəcək qarşıdakı udacaqlar. Yarışlar. Udacaqlar. İnşallah. İnşallah. Başqa bir sözünüz qaldı mı? Hamına uğurlar. Gəncədə uğurlar. Uğurlar. Buyurun qızlar, buyurun mahnaya. Buyuraq. Və sağollaşırıq, sağollaşırıq. Təşəkkür edirəm Nazim müəllim, Hicran müəllim. Məncə çox maraqlı idi, çox gözəl idi və düşünürəm ki, hər bir tamaşaçı bizdən pozitiv aldı. Birlikdə olaq, bir olaq, yaşasın Azərbaycan.